Təsbih sənə pəhlivan qədər. Bu da göngərəsin yaratmayan. Gəl sənə təsbih verici aynı tot danışın, ölək dürmətdən. Deməli pəhlivan qədər. Bir gün ata evdən çıxanda 7 yaşında qızı qayıdır ki, ay ata qurban olum, bu yol üstü mənim məhdumumu bu poçta atarsan, görə qızım yatmıram ataram. Ata məhdumu görür yolla gedəndə fikirləşir deyir, bu qızım yəqin şaxtab buya məhdum yazıb. Açım görür nə yazıb. Açır məhdumu görür yazıb ki, bəs mənim anam bir ildir ölüb, mənim anam öləndən sonra atam məni işgəzməyə aparmır, mənə iqruşka almır, məni sevmir, istəmir də. Nə olar qurban olmayana, sən gəl qoy, bir ildə atam ölsün, nə olar məni gəzdirərsən qurban olun. Atam nə oxuyur, dilxor olur, gedir qəbir üstü anasını deyir, bağışla da mən yaşat olmam, çapaş üstü. Ağlayır, ağlayır, axırda götürür qəbir üstü, gözünü asır, ödür, ödür, ödür. Bu gülməli, bu 220 vərəlidir. Mən ən gülməli yerlərini danışım da qısa başa gülsün. Sən də nədir bu qusuzluq? 50 yüksək.